Salam, Real İntervi efirdədir. Mart ayının birində Bakıda Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində Nazirlərin 10-cu və Yaşıl Enerji Məşvərət Şurası çərçivəsində Nazirlərin 2-ci iclası baş tutdu və Gülistan Sarayında keçirilən bu tədbirdə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev çıxış edərək Azərbaycanın və ümumiyyətlə regionun, əslində isə dünyanın yeni enerji demək, resurslarını və yeni enerji xəritəsini təqdim etmiş oldu və Cənub Qaz Dəhlizi eləcə də yaşıl enerjiyə transformasiya ilə bağlı iqtisadi məsələləri tanınmış iqtisadçı ekspert Eldəniz Əmirovla müzakirə edəcəyik. Eldəniz müəllim, xoş gəlmişsiniz studiyamıza. Eldəniz müəllim, prezident konkret olaraq Cənub Qaz Dəhlizinin faydaları və Azərbaycanın bu dəhlizdəki etibarlı tərəfdaş olmağını qeyd etdi və gəlin əvvəlcə baxaq, Azərbaycan Cənub Qaz Dəhlizinə hansı layihələri ilə töhfə verdi ilk növbədə? Çünki əslində bu həm də Cənab Prezidentin çıxışı əslində bir hesabat idi. Təbii olaraq, Cənub Qaz Dəhlizi əslində öz əsasını 2003-cü ildən qoymuş bir dəhlizdir. Sadəcə olaraq həmin dövr üçün müəyyən təzyiqlərin mövcudluğu, müəyyən maliyyə vəsaitləri, problemləri, eyni zamanda bugün Avropada bu dəhlizə ehtiyac duyanların bu dəhlizə bicanə yanaşması, hətta müəyyən hallarda əks təzyiq göstərməsi, dəhlizin Ermənistandan keçməyəcəyi təqdirdə müəyyən mənada razılıqlarının verilməməsi kimi bir çox davranışlar müşahidə edilirdi. Amma Azərbaycan tərəfi bir mənalı olaraq bu dəhlizin özünə doğrulacağına əmin idi. Nəticə itibarilə bu dəhliz deməli ciddi şəkildə böyük layihələrin icrası ilə nəticədə öz effektini verməyə başladı. 2013-cü ildə qeyd etdiyim kimi 10 il sonra artıq bütün proseslərdən sonra məhz bu dəhlizin sonuncu hissəsi olan trans-adriatik boru kəmərinin inşasına başlanıldı, təməl qoyma mərasimi keçirildi. Artıq bundan sonra 2014-cü ildə Cənab Prezident tərəfindən məhz bu dəhlizə bir hüquqi statusun verilməsi baş verdi. Belə ki, Cənub Qaz Dəhlizi Qapalı Səhmdar Cəmiyyəti yaradıldı və bununla da işlərə daha ciddi şəkildə start verildi və bundan sonra da belə 8 ilə yaxın məhz bu dəhliz üzərində işlər getdi. Nəticə itibarilə 2020-ci ilin dekabrında artıq bu dəhliz bir mənalı olaraq Şahdəniz yatağından hasil olunmuş qazı Avropanın ixtiyarına verdi deyə bilərik. Eyni zamanda bununla da illər əvvəl Azərbaycana inamsızlıq müşahidə edən tərəflərin məhz bugün Azərbaycana qaz minnəti ilə müraciət etməsinə gətirib çıxartdı. Hansı ki, hazırki şəraitdə sözün həqiqi mənasında bu regionun Azərbaycan qazına ciddi ehtiyacı vardı. Ləzmən, ümumiyyətlə nəzərə alaq ki, yəni istər 2022-ci ilin oktyabr ayında və 2023-cü ilin dekabr ayında faktiki olaraq, daha doğrusu noyabr ayında faktiki olaraq Avropanın, Şərqi Avropanın müəyyən ölkələri, məsələn, Bolqarıstan, Serbiya, məhz bu dəhlizə, yəni konkret olaraq interkonnektor olaraq qoşuldular. Bax, istərdik bunun əhəmiyyətini danışaq, çünki əslində prezident bildirdi ki, elə bizim əlimizdə olan yataqlar, elə ümid yatağında qeyd etdi ki, gələcəkdə məhz bizim hasilatımız daha çox ola bilər, yəni qaz hasilatı arta bilər və şübhəsiz ki, bu da həmin o Avropada interkonnektorların məhz fəaliyyətinə bir növ müsbət təsir göstərəcək. Yəni o nəzərdə tutulan kvotadan daha artıq təqdim edə bilirikmi Avropaya bugün? Bilirsiniz, nəzərə alsaq ki, Cənub Qaz Dəhlizinə qeyd etdiyim kimi 40 milyard dollarlıq bir vəsait yatırılmış dəhlizdir və bu təbii ki, hesablanmışdır və Avropanın gələcək ehtiyaclarının artacağını və bu dəhlizə müraciət olunacağını gözləmələri, istəmələri bizim tərəfindən gözlənilən bir proses idi. Nəticə etibarilə Azərbaycanın bu dəhliz üzərindən ixrac etdiyi qaz ilkin vaxtlarda 8, daha sonra 9, 10 və bu gün artıq 12-13 milyard kubmetrə qədər qaz ixrac edə bilirik Avropaya. Rusiya-Ukrayna müharibəsi başlamamışdan öncə bu dəhlizin genişləndirilməsi ilə bağlı
müəyyən müzakirələr gedirdi. 3 variant var idi. Burada birinci variantda 14 milyard kubmetrə qədər genişləndirmə, ikinci variantda 17,1 milyard kubmetrə qədər genişləndirmə, üçüncü variantda isə artıq 20 milyard kubmetrə qədər genişləndirmə. Yəni bu 3 milyard 3 versiya arasında belə deyək, müzakirələrin getdiyi bir dönəmdə Rusiya və Ukrayna arasında olan müharibə artıq bir mənalı şəkildə qərarın üçüncü variant üzərində. Yəni maksimal 20 milyardlıq, bəli, 20 milyardlıq bir göstərici üzərində dayanmağa məcbur olundu və bunu da təbii olaraq Azərbaycan tərəfi öz öhdəsinə götürdü dəhlizin genişləndirilməsi istiqamətində və nəticə itibarilə hər il 1,2 olmaqla müəyyən illərdə plus minus belə deyək aşağı yuxarı göstəricilərlə nəticədə 2027-ci ildə göstərilən maksimal nəticənin əldə olunması hədəflənib. Amma burada təkcə tapın genişləndirilməsi ilə iş bitmir. Bu boru kəmərinin uzunluğu 3500 kilometrdir. Təsəvvür edin ki, elə yerləri var ki, 2700 metr hündürlüyə qədər dağlıq ərazidən keçir. Eyni zamanda bildiyin Adriatik dənizinin dibindən keçir. Hansı ki Yunanıstandan İtaliyaya adladığı zaman deyək də. Bunlar bilavasitə daha doğrusu Albaniyadan İtaliyaya keçdiyi zaman Adriatik dənizinin dibindən keçir və bunların hər biri deməli böyük əmək və böyük maliyyə vəsaiti sərf tələb eləyir. Təbii ki, amma bunun genişlənmə belə deyək imkanları sonsuz deyil. Nə qədər maliyyə vəsaiti yatırılsa belə, nə qədər texnoloji tətbiqlər olunsa belə, bir boru kəmərinin götürə biləcəyi maksimum yük var. Yəni, o yükdən artıq təzyiq dözülməz olar bu kəmər üçün və xoşa gəlməz məqamlar yaşanır. Bu baxımdan 20 milyard kubmetr, məhz düşünürəm ki, 2027-ci ilə qədər olan dövr üçün maksimal bir göstəricidir. Amma mən deməli, daha bir strateji məsələyə yanaşdıqda, nəzərə alanda ki, deməli, Mərkəzi Asiya ölkələrinin qaz potensialı, o cümlədən Türkmənistanın kifayət qədər çox yuxarı səviyyədə deyir. Və bunun da bu dəhliz üzərindən Avropaya nəql etməsi mümkündür. Bu, qeyri-mümkün bir ehtimal deyildir. Bu baxımdan mən hesab edirəm ki, bu dəhlizin coğrafiyası ilə, bu dəhliz marşrutu ilə ikinci bir boru kəmərinin çəkilməsi mümkündür. Yəni, Xəzərin dibindən bu çəkilə bilər? Baxın, Xəzərin dibi ilə boru kəmərinin Azərbaycana tərəf çəkilməsi ilə bağlı məsələni Mərkəzi Asiya Respublikaları özləri verəcəklər və gətirəcəklər, bizə çatdıracaqlar o boru kəmərini, belə deyək. Bundan sonraki prosesi isə, mən düşünürəm ki, bir boru kəməri üzrə deyil, artıq Cənub Qaz Dəhlizi kəmərlər sistemi olaraq fəaliyyət göstərə bilər. Biz bunu Rusiyanın Çinə ünvanlanmış Sibirin gücü layihəsində görürük. Eyni zamanda Rusiyanın Almaniya Şimal Dənizinin dibi ilə istiqamətləndirdiyi deməli, Şimal Axını layihəsində görmüşük. Şimal Axını bir özü iki boru kəmərindən ibarət idi. Şimal Axını iki isə daha iki. Yəni, başqa sözlə, Şimal Axını dəhlizi necə ki, dörd boru kəmərindən ibarət idi. Hazırda Cənub Qaz dəhlizdə, perspektivdə düşünürəm ki, növbəti boru kəmərləri şəklində Azərbaycan qazını, o cümlədən də Mərkəzi Asiya Respublikalarından hasil etdiyi qazı Azərbaycan üzərindən çatdıra bilər. Yəni, Cənab Prezidentin də qeyd etdiyi Cənub Qaz Dəhlizinin imkanlarının genişləndirilməsi məsələsi məhz həm də elə Mərkəzi Asiya ölkələrinin də bura demək gəlməsi və nəticədə məhz Azərbaycan üzərindən keçərək Avropaya nəql edilən qazın həcminin artmasını özündə əks etdirir. Təbii. Aha. İlnəz müəllim, Prezident İlham Əliyev öz çıxışında təbii ki, demək, tədbirin əsas mahiyyətinə uyğun olaraq yaşıl enerjidən də danışdı və yaşıl enerjiyə keçid. Xüsusilə bu il biz COP29-un ev sahibiyik və məhz COP29 çərçivəsində Yaşıl Enerji Məşvərə Şurası çərçivəsində nazirlərin ikinci görüşü də elə məhz bu demək müddətə təsadüf edir. Necə bilirsiniz, Cənub Qaz Dəhlizi və yaşıl enerjiyə keçid, bu iki vacib strateji proses arasında hansı paralellər var və əslində prezident o transformasiya dedikdə nəyə nəzərdə tutdu? Bilirsiniz, yaşıl enerji, biz bildiyim adətən yaşıl enerji dedikdə daha çox alternativ enerji mənbələri, bərpa olunan deməli, enerji mənbələri hesabına istehsal olunmuş elektrik enerjisi daha çox, daha ilk növbədə ağla gələndir və kütləvi budur. Hansı ki, biz Asiya, Xəzər dənizi, Avropa,
Yaşıl Enerji Dəhlizinin Azərbaycan, Gürcüstan, Rumuniya və Macaristan arasında bağlanmış müqavilə əsasında məhz burada istehsal olunacaq elektrik enerjisinin kabel vasitəsilə ötürülməsini nəzərdə tuturuq. Deməli, sizin dediyiniz Cənub Qaz Dəhlizinə də bilavasitə yaşıl kontekstində yanaşılması, mən düşünürəm ki, yaşıl enerji növləri arasında məhz hidrogeni, istehsal olunmuş hidrogeni, boru kəmərləri vasitəsilə ixracı bu mümkündür. Və bunun üçün də eyniylə də qeyd etdiyim kimi əlavə boru kəmərlərinin inşası, eyni zamanda bugünkü deməli, boru kəməri, yəni hazır ki, bir boru kəməri ki var Cənub Qaz Dəhlizinin tərkibində, bu boru kəməri vasitəsilə də məhz istehsal edilmiş, istər Azərbaycanda, istər Mərkəzi Asiyada istehsal olunmuş hidrogeni bilavasitə boru kəmərlər üzərində. Yəni, digər alternativ enerji mənbələri hesabına istehsal olunmuş, belə deyək, yaşıl enerji adətən kabel üzərindən ixrac olunur. Boru kəməri üzərindən isə ixrac olunmalı potensial hidrogendir. Və digər bir tərəfdən, baxın, hidrogendən də danışdıqda yenə Mərkəzi Asiyanı ilə Azərbaycanın bir cəməkdaşlığı və Avropaya ünvanlanması, Azərbaycanın ortada mövqeyi tutaraq həm strateji, həm iqtisadi baxımdan öz dividentlərini götürməsi məsələsi burada önə çıxır. Əlavə olaraq da artıq, deməli, Azərbaycan, Gürcüstan, Rumuniya və Macaristan arasında imzalanmış bu yaşıl enerji dəhlizi ilə bağlı müqaviləyə, mən bildiyim qədərilə artıq Mərkəzi Asiya Respublikalarından müraciətlər olmuşdur Azərbaycan. Azərbaycan rəsmilərini, eləcə də Energetika Nazirinin bununla bağlı açıqlamalarını mən eşitmişdim ki, bəli, artıq o ölkələr də Azərbaycana müraciət ediblər. Əslində, Xəzərin dibi ilə deməli, kabel xəttinin çəkilməsi təcrübəsi artıq SSRİ dövrəmində də var idi, belə bir təcrübə, teleqraf xətti səhv etməmiş, o dönəmdən var idi. Yəni, bunu Xəzər dibindən reallaşdırmaq çətin olmayacaqdır və çətin olmayacaqdırsa, deməli, elektrik kabelini də çəkmək mümkündür. Əlavə olaraq da qeyd etmək istəyirəm ki, məsələn, Mərkəzi Asiyanın respublikaları üzrə olan potensial, hansı ki, bərpa olunan enerji üzrə olan potensial nəzərdə tuturam, kifayət qədər zəngindir. Və digər bir məqamda haşiyə çıxaraq qeyd etmək istəyirəm ki, bu respublikalarla və Avropa və ortada Azərbaycan, bunların birləşməsi məhz rəqəmsal İpək yolu. Cənab Prezidentin öncə, bir neçə ay öncə, deməli, Mərkəzi Asiya ölkələrinin dövlət başçılarının toplantısına dəvət almışdı. Orada da Cənab Prezident vurguladı bu məsələni. Artıq rəqəmsal İpək yolu da eyni ilə bugün bizim dediyimiz rəqəmsal alternativ enerji mənbələri üzrə olan kabel xətti ki var, hansı ki Qaradənizin dibi ilə uzanır. Bunun uzunluğu, təsəvvür edin ki, təhcə Qaradənizin dibi ilə olan uzunluq 1195 kilometrdir və eyni marşrut üzrə də rəqəmsal İpək yolu, yəni optik kabelində çəkilməsi prosesləri bildiyim qədərilə davam edir. Düşünürəm ki, bu nəticələri biz 3-4 il ərzində bu layihənin yekunlaşmasına və 3-4 il ərzində də Azərbaycanın məhz alternativ enerji mənbələri hesabına istehsal olunacaq elektrik enerjisinin həcmini artırılaraq Avropaya ixracı reallaşacaqdır. Və bundan sonra artıq Azərbaycan hər iki strategiya üzrə artıq Avropanın həm iqtisadi, həm siyasi, həm digər istiqamətlərdən bir daha strateji mövqeyini bərkidəcək. Siz hidrogen enerjisini qeyd etdiniz və elə işğaldan azad olunmuş ərazilərdə Zəngilanda məhz hidrogen bərpa olunan stansiyasının demək, yaradılması da 170 megavatlıq. Bu əslində faktiki olaraq bütün işğaldan azad olunmuş ərazilərdə Qarabağ İqtisadi rayonunda məhz yaşıl enerjiyə keçidi əslində təmin etmiş olur və Prezident öz nitqində həm də bugün Birləşmiş Ərəb Əmirliklərinin Mazdar və Səudiyyə Ərəbistanının bu sahəyə qoyduğu demək, kapitala xüsusi olaraq diqqət yetirdi, yəni investisiyadan danışdı. Necə bilirsiniz, mənim? Yəni, gələcəkdə məhz bu layihə çərçivəsində Azərbaycana yaşıl enerji ilə bağlı investisiya həcminin artması mümkündürmü? Təbii, təbii ki, olaraq mümkündür. Təkcə bir faktı mən sizə qeyd edeyim. Təbii olaraq, bilirsiniz, gələcək məhz bu istiqamətdə olan investisiyalarındır. Ona görə ki, digər resurslar tükənir, amma adından da göründüyü kimi bərpa olunan enerji mənbələri günəşin yaşadığı sürəcə mövcud olacaqdır. Yəni, bunların əslində külək enerjisi belə günəşin mövcudluğu sayəsində isti soyuq deməli, hava kütlərinin hərəkəti nəticəsində yarandığı üçün bu da bilavasitə günəşlə bağlıdır. Yəni, nə qədər ki, günəş mövcud olacaqdır, planetdə o cümlədən də Azərbaycanda alternativ enerji mənbələri mövcud olacaqdır. Təbiətin qanunudur. Buna görə də bu istiqamətə yatırılmış investisiya ən böyük strateji investisiyadır və ən doğru yanaşmaqdır.
yanaşmadır. Ve əbəs yerə deyil ki, məhz BP məhz işğaldan azad olunmuş ərazilərdə Cəbrayıl rayonunda Günəş Elektrik Stansiyasının inşası ilə bağlı Azərbaycanlı artıq bir razılığa gəliblər. Əbəs yerə deyil ki, qeyd etdiyiniz Birləşmiş Ərəb Əmirliyinin Mastar şirkəti Qaradağ Günəş Elektrik Stansiyasının inşası məsələsi, o cümlədən də Xızırda Külək Elektrik deməli, Stansiyasının inşası hansı ki Səudi Ərəbistanı tərəfindən. Təbii ki, bütün bunlar onu göstərir ki, xarici şirkətlərin hər biri də kifayət qədər həm Avropanın, həm Asiyanın aparıcı şirkətləridir. Bu şirkətlər digərlərinə bir nümunədir. Mən deyərdim ki, hazır ki, məqamda bir çox investorlar var ki, prosesi bir növ kəşfiyyatçı gözü ilə mən deyərdim, izləyirlər, müəyyən qiymətləndirmələr aparırlar. Hər dəfə bunu qeyd edirəm və bir daha əminliklə sizə deyirəm ki, sülh müqaviləsinin bağlanması ilə ölkəmizə kifayət qədər investisiya axınını biz müşahidə edə biləcəyik. Aha. Və konkret olaraq məhz Cənub Qaz Dəhlizinin, yəni son bir sualım olacaq Dənizmən, yəni Cənub Qaz Dəhlizinin Azərbaycana qazandıracağı yaxın illərdə dividendlər, belə bir proqnozlar varmı? Məsələn, tutaq ki, mərhələlik bu mərhələ-mərhələ proqnozlaşdırılır. Bilirsiniz, baxın, bugün bilirik ki, Azərbaycan neft hasilatları azalır. Aha. Neft hasilatı azalırsa, neftdən gələn gəlir azalır. Əvəzində xoşbəxtlikdən qazdan gələn gəlir artır. Nəticə etibarı ilə anlaşmaya görə də Cənub Qaz Dəhlizi üzərindən hər il davamlı olaraq ixrac olunan mənbə, qazın həcmi artırılacaqdır. Bunu artırmaq üçün Azərbaycanın mənbəyi varmı var? Şahdəniz 2 layihəsi. Hətta mən deyərdim ki, Şahdəniz 3 layihəsi ilə bağlı belə bu qədər də açıqlama olmasa, mən düşünürəm ki, biz orta perspektivdə biz bunu görəcəyik. Şahdənizin daha dərin, yəni əvvəl necə deyirdi, Şahdənizin dərin qatlarından Şahdəniz 2 layihəsi qazın çıxarılması. İndi daha dərin qatlarından mən düşünürəm ki, bununla bağlı biz yaxşı xəbərləri işlə biləcəyik. Eyni zamanda da bilirik ki, neft hasilatı üzrə bizim şah yatağımız Azəri Çıraq Günəşlidir. Artıq bugün də Cənab Prezident qeyd elədi ki, bu yatağın dərin qatlarında qaz ehtiyatlarının hasil edilməsi ilə bağlı işlərə başlanılıb. Bəli. Əlavə olaraq, Abşeron yatağının ciddi potensialı vardır. Ümid yatağını qeyd etdi, xüsusilə. Ümid yatağını qeyd etdi. Nəzərə alaq ki, Şahdəniz yatağının ehtiyatları qiymətləndirilən zaman 500 milyard kubmetr hesab olunurdu və bu 500 milyard kubmetr düşüncəsi ilə bu işə ayaq qoyub, basıb, əl qoyulmuşdu deyək. Amma nə baş verdi? 1,2 deməli, trilyon kubmetrlik bir iki dəfədən daha da artıq oldu. Yəni, bunu nəyə xatırladıram? Oxşar yanaşma, mən düşünürəm ki, Şahdənizin növbəti layihələrində də, o cümlədən də Azəri Çıraq Günəşliyinin dərin qatlarında da, əlavə olaraq Abşeron yatağında da, ümiddə də biz bu tendensiyanı müşahidə edə biləcəyik. Yəni, Azərbaycanın bugün ehtimal edilən 2,6 trilyon kubmetrlik qaz ehtiyatları düşünürəm ki, hasıl olunduqca daha çox yuxarı göstəriciləri üzə çıxaracaq. Necə ki, demək, Azərbaycan Energetika Naziri Pərviz Şahbazov da paneldə qeyd etdi ki, Azərbaycanın kifayət qədər qaz ehtiyatları var və bu da əlbəttə ki, qeyd etdiyimiz kimi marşrut üzrə nəqlə böyük bir demək, fayda vermiş olacaq. Eləz, mən təşəkkür edirik studiyamıza gəldiyinizə və Cənub Qaz Dəhlizi Məşvərə Şurasının Bakıda keçirilən tədbiri ilə bağlı demək, şərhlərinizə görə minnətdarıq. Bir daha qeyd edirik ki, bugün martın 1-də Bakıda Cənub Qaz Dəhlizi Məşvərə Şurası çərçivəsində Nazirlərin 10-cu, eləcə də Yaşıl Enerji Məşvərə Şurası çərçivəsində Nazirlərin 2-ci iclası keçirildi və Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev bu tədbirdə giriş, açılış nitqi edərək Cənub Qaz Dəhlizinin Azərbaycana və regiona ümumilikdə isə dünyaya qazandırdığı dividendlər, gələcək layihələr, eləcə də yaşıl enerjidən bəhs etdi. Studiyamızın qonağı isə tanınmış iqtisadçı ekspert Eldəniz Əmirov idi. Salamat qalın.